Suriye'nin Harim şehri yeryüzünden tamamıyla silinip. GERTV Konkredaza istinaden haber verir ki, bu barede Suriye mətbuatı yerli hakimiyyət organlarına istinadla məlumat yayıb. Bildirilir ki, Suriyanın 30 min əhalisi olan Harim şəhəri zəlzələ nəticəsində demək olar ki, tamamilə dağılıb. Türkiyə ilə sərhədə yaxın Suriyanın 30 min əhalisi olan Harim şəhəri yer üzündən tamamilə silinib deyə yerli hakimiyyət orqanı deyib. طلعهم ثلاث أربعة